Hər kəsə salam dostlar, gəlin Sibris Resortun ən yaxşı vizuallaşdırılmış planı ilə daha yaxın tanış olaq. Bu yay şənbə axşamları əylənməyi sevənləri ən çox ziyarət etdikləri yerlərdən birinə çevrilən Rose Bar. Baxın, maketdə necə də detallı təsvir olunmuşdur. Burada fitness klubumuz, burada isə uşaq meydançası var. Lighthouse layihəsinin öz mini barı və cini kafesi var. Tezliklə 5-ci korpusda yerləşən Park Residences kompleksinin də öz park kafesi olacaq. Rahat otaqları olan Sibris Otel. Burada isə Sibris'in ilk restoranıdır. Xəzər dənizinə baxan Dəbli Lounge və gözəl yay terasası ilə Shorehouse. Burger Factory birbaşa, Cəcə Max və digərləri kimi bir sıra müxtəlif restoran və barların təqdim olunduğu çimərlikdəki food court sahəsi. Fish Box gözəl səhər yeməyi, doyumlu nahar, ailə və ya mehriban şam yeməyi təşkil edə biləcəyiniz bir restorandır. Hər cür şənliklərin keçirildiyi event hall, ən təmkinli korporativ tədbirlərdən tutmuş dünya ulduzlarının çıxışları ilə dəbdəbəli toylara qədər. Yeni Famous restoranında sizi Yunan üslubunda möhtəşəm istirahət gözləyir. Sibris Resort şəhərin möhtəşəm tədbirlərin keçirilməsi üçün ən gözəl və ideal məkandır.